Və növbəti qonağımızla biz ürək problemlərindən danışacağıq. Kardioloji mövzularda sizi maraqlandıran suallara cavab verməyə çalışacaq. Bunun üçün əlaqə nömrəmiz 012-404-3115-də ekranlarda görürsünüz və ya həkim işi Instagram səhifəsində də suallarınızı SMS vasitəsilə yazıb göndərə bilərsiniz. Qonağımız isə bu sahədə çox önəmli adlardan biri olan deyərdim. Mərkəzi klinikanın kardioloqu doktor Oktay Musayevdir. Buyurun doktor. Hoş gəlmisiniz. Necəsiniz? Sağ olun, siz necəsiniz? Təşəkkür edirəm. Və biz bugün kardiologiya ilə danışırıq. Ürək, ritm, qidalanma pozulması insanları ən çox qorxudan belə məsələlərdən biridir. Çünki motorun dayanmasından hər kəs bir gün o motor durar deyə hər kəs qorxur. Ən axırda motor. Ən axırda motor, düzdür. Və amma bəzi hallarda bu motorun zamansız durmasına səbəb məhz həkimə vaxtında müraciət etməməkdir. Xüsusilə mən istərdim biz ürəyin işimik xəstəliyi haqqında danışaq. Və nə zaman həkimə müraciət etmək lazımdır? Təşəkkür edirəm Tutuxan. Əvvəla sizə bu yeni layihənizdə uğurlar. Bəyəndiniz mi studiyamızı? Çox gözəl, xoşun gəldin. Təşəkkürlər. Sağ olun. Yəni, inanıram ki, bizim buradakı bu marifləndirmə işimizdən xalqımız faydalanacaq, yəni faydası olacaq. Ürək xəstəlikləri təbii ki, dünyada ən çox yayılan xəstəlikdir, eyni ilə bizim ölkəmizdə də. Və bu ürək xəstəliklərin içərisində də əsas yeri, əsas çoxluğu ürəyin işəmik xəstəliyi dediyimiz ürək damarlarının tutulması nəticəsində ürək əzələsinin, miokardının qidalanma pozulmasıdır ki, bu da fərqli klinik hallardan özünü bir üzə verir. İşəmik xəstəliyin əsas səbəblərinə gəldikdə nədən yaranır? Əvvəla bunu çeynəmək lazımdır. Bir şeyin yaranma səbəblərini bilmədən onunla mübarizə aparmaq təbii ki, effektiv olmaz. Ürəyin işəmik xəstəliyini, ürək xəstəliklərinin əsas yaradan səbəblərin başında hal-hazırda çox geniş yayılan şəkərli diabet, heç də ondan geri qalmayan qan təzyiqinin yüksəliyi, arteriyal hipertoniya dediyimiz, gedirək daha çox geniş yayılan, istifadə olunan, hətta belə deyim də daha çox yaş həddi də getdikcə aşağı düşən sigaret tütün məhsullarının qəbulu, istifadəsi, bəli. Ondan sonra müasir dövrün gətirdiyi oturaq həyat tərzi, hipodinamiya, sizin də mübarizə apardığınız qidalanma problemləri, artıq çəkin, qidalanma. Mən bizim yeri gəlmişkən burada ürək maketimiz var. Mən istəyirsiniz onu da gətirim. Tamaşaçılarımıza həm daha əyani şəkildə bəlkə nəsə göstərərsiniz. Çünki burada damarlarımızın da görüntüsü var. Çox təşəkkür edirəm. Buyurun. Və bu səbəblər, təbii ki, ailədə irsi genetik faktorunda rolu var. Bu səbəblər hamısı yığıldığında və yaşda ilərlədikcə damarlarda, bu ürəyin özünü qidalandıran damarlarda kirəşləşmə əmələ gəlir. Loru dildə, belə deyək, xalq dində deyək, kirəşləşmə. Ateroskleroz nəticəsində, ateroskleroz dediyimiz xroniki bir xəstəliyin damar divarındakı yağlardan, lipidlər, xolesterinlər, yağlı məhsulların toplanması nəticəsində damar divarındakı əmələ gələn daralmalar və bunun nəticəsində ürək işini yetəri qədər təmin edə bilmir, funksiyasını yerinə yetirə bilmir, infarkta səbəb olur, ən əsası ani ölümlərə səbəb olur, ürək çalışmamazlığına səbəb olur, çox ciddi aritmiyalara səbəb olur və həm sosial, həm də psixolojik olaraq ciddi problemlər yaradır. Ən əsası da dünyadakı, hal-hazırdakı ölümlərin yarıdan çoxu bu, ürək damar xəstəliklərinin hesabınadır. Ona görə də ürək xəstəliklərinin səbəblərini müəyyən edib, ona görə də konkret yaradan səbəbləri müalicə etmək, aradan götürmək, buna biz birincil profilaktika deyirik. Və ondan sonra da, əgər daralma yaranıbsa da, artıq bu daralmaya yönəlik də xüsusi bir müalicə taktikası seçmək lazımdır. Kimlər ümumiyyətlə, belə deyək ki, ilk öncə həkimə müraciət etməlidir? Çünki belə deyək, biz rutin olaraq kardiologa getmirik. Bir o qədər təəssüf ki, ən axırda gedirik. Artıq hər şey, belə deyək, Türkiyə çarələr, bütün qonşu məsləhətləri, aptek məsləhətləri edildikdən sonra artıq
belə deyək də, əlac qalmayanda artıq nə edək, bir həkimə də gedək, o cür olur. Yəni, bilirsiniz necə də doktor? Əslində, biraz insanları da qınamıram, çünki biz müxtəlif sahələrin həkimlərini hər gün burada qonaq olaraq görək və hamısı deyir ki, mütləq 6 aydan bir bu öz sahəsinə uyğun müayənədən keçmək lazımdır. Və mən bir anlıq düşündüm ki, ay, 6 aydan bir ömrü həkimlərdə keçsək. Yox, təəssüf, bizdə elə deyil. Yəni, kimlər mütləq keçməlidir? Bu haqda məlumdur, risk qrupundadır, onları müəyyən edib, onları daha çox yönləndirmək lazım. Təbii ki, yoxsa ona qalsa ancaq... Qazandığımızı gərəkdir. Həkimlər bütün günü müayənələrdə olar. Əsas bizim vəzifəmizdə odur ki, risk qruplara. Az öncə də dediyim kimi, sigaret çəkən, arteriyel hipertaniyası olan, şəkərli diabeti olan, xüsusən də şəkərli diabeti vurgulamaq istəyirəm. Nəyə görə? Çünki artıq şəkərli diabet bütün dünyada damar xəstəliyi, ürək damar xəstəliyi ilə eyni eşdəyər dediyimiz, yəni bərabər hüquqlu bir xəstəlik sayılır. Əgər bir insanın şəkər xəstəliyi varsa, o insana da bir ürək xəstəsi kimi yanaşmaq lazımdır. Yəni, buradan yanlış məna çıxmasın ki, şəkər yəmsə artıq ürəyim də xəstədir deyil. Sadəcə ona bir şəkər ürək xəstəsi kimi nəzarət olunmalıdır. Bəli. Və xüsusən də yaşı 45-dən yuxarı olan kişilər, klimaksdan sonraki dövrdəki qadınlar, xanımlar yəni klimaksa qədər rahat ola bilərlər, yəni ürək həkiminə getməsələr də olar işemik xəstəlik yönündən. Və ən əsası da ailəsində genetik irsi meyillik olan insanlar, burada artıq yaş faktoru önəmli deyil ki, yaş 50-dən yuxarı olsun, aşağı olsun. Əgər bir nəsildə 30-lı, 40-lı yaşlarda ani ölümlər, infarktlar varsa, o nəslin hər bir fərdi mütləq yoxlanmalı. Təbii ki, bu da ildə bir dəfə bu risk qrupunda olan insanlara ildə bir dəfə kifayət edir ki, yoxlanılsın və ona görə də müəyyən vəziyyətləri dəqiqləşdirilsin və ona görə də hansı addımları atılacaq, onlar qidalanma məsləhətləri, həyat şəraitinə uyğun dəyişikliklər, təzyiqinə görə xüsusi müalicə, şəkərinə görə müalicələr verilsin ki, bu məqsəd də odur ki, ürək xəstəliyini daha bariz nümunəsi infarkta gətirib çıxarmasın. Yoxsa infarkt olduqdan sonra artıq məcbur olur, onsa da həkimə gəlir. Yəni, bizim məqsədimiz odur ki, elə eləyək ki, infarkt olmasın. Bəli, əsas məqsədimiz odur. Bir kardioloji check-up müayənəyə minimum nələr daxil olmalıdır? Deyək ki, siz dedi, az öncə qeyd etdiniz, 45-dən yaşından sonra bəylər və klimaks dönəmində qadınlar mütləq keçməlidir. Yəni, yəni bir kardioloji check-up var. Təbii ki, yəni minimum ən sadə bütün dünyada olan, bizdə də çoxdan istifadə olunan müayinə metodları, hansılar ki, bunlar bir kardioqramma, elektrokardioqramma, bir ekokardiografiya, bir stres test dediyimiz treadmill testi, fiziki yük sınavı və sadə bir analizlər, qanda şəkər, əgər müayinə olunmayıbsa, qanda xolesterinlərin fraksiyaları, qanın ümumi analizi, bir hemoqlobin dəyərlərinə baxılaraq, bir xəstənin bir, belə deyim, bir kardioloqsun yetərlidir check-up-dan keçib, kardiolojik bir check-up-dan keçib, ona vəziyyət haqqında bir yetərli məlumat çox rahatlıqla verilə bilər. Aydındır. Əziz tamaşaçılarımız, biz bugün ürək xəstəliklərindən danışırıq, xüsusilə ürəyin işimik xəstəliyindən danışırıq. Sizin də suallarınız varsa, əlaqə nömrəmiz 404-31-15-dir və ya İnstagram səhifəmiz həkim işinə də öz suallarınızı yazıb göndərə bilərsiniz. Və bir tamaşaçımız yazıb, icazənizlə bizim planşetimizdə nəsə problem yaranıb, mən o gün telefondan oxuyacam. Salam tutuq hanım, zəhmət olmasa sualımı səsləndirin. 8 aylıq hamiləyəm, ürəyimdə sıxılma olur. Uzi elətdirmişəm, heç bir problem yoxdur, amma nəfəs ala bilmirəm. Ürəyim sıxılır və döyüntüsü dəhşət çox olur. 200-ə qədər qalxır, boğuluram. Bu nədən ola bilər? Xanıma məsləhət görədik, bir yəni, ürək müayinəsinə keçsin, kardioqramma və sadə bir elektrokardioqramma və bir ekokardiografiya ilə ürəkdəki hamilələr üçün hamiləlik vaxtında ola biləcək problemlər bu iki müayinə metodu vasitəsilə çox asanlıqla müəyyən edilə bilir. Amma unutmayaq ki, bu cür şikayətlərin çoxu hamiləliyin gedişinə bağlı da ola bilər, hamiləliyin özü ilə əlaqədar ola bilər. Bunun üçün də öz ginekoloqu ilə, hamiləliyin təqib edən həkimi ilə məsləhətləşməsində fayda var. Bu cür halların altında adətən daha çox hamiləlik dönəmində olan qan azlıqlar da səbəb ola bilər ki, yəqin ki, bunu da həkimlə müraciət etsə, o artıq araşdırılacaq. Esmira xanım telefon xəttindədir, səhv etmirəmsə. Hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir olsun, xanım.
Doktoru salamlayıram. Mənim sağlığımı sağlıq etsin. Buyurun. Bu tahikardiya xəstəliyi, ürək döyüntülərinin artıq olması bir dəqiqədə 108 dəfə. Bu çox təhlükəlidir. Nədən əmələ gələ bilər? Sualınız olacaq mı, yoxsa aydındır? Yox, təşəkkür edirəm. Sual aydındır İsmir xanım. Təşəkkür edirik zənginiz üçün. İsmir xanım, əvvəlcə bildirmək istəyirəm, tahikardiya bir xəstəlik deyil. Yələ bir diaqnoz yoxdur, rahat olsun. Sadəcə ürək döyüntülərinin sayının artıqlığı. Bu iki cür ola bilər. Ya bir normal fiziolojik artıqlıqdır ki, bu da nədir? İnsan bir həyəcanlanır, daxilən bir ruh halı dəyişir. O zaman istərsiniz, ürək döyüntüləri ətraf mühitə bir reaksiya verir. Yəni, insan bir vahid bir orqanizm olduğu üçün... Və yaxud kimsə görürsən başlayın həyəcanlanmağa. Kimsə sevinir, sevir, ya üzülür, kədərlənir, istərsiniz yatır, yuxudan qalxır. Emosiyalar bağlı, ürək döyüntüləri təbii ki, dəyişir. Bu normaldır. Təbii, bəzi insanlar var, bunu çox həssas qarşılayırlar. O ayrı məsələ. Bir də var ki, aritmiyalar. Bu aritmiyalar artıq tamamən... Belə deyək, ürəyin normal döyüntüsünün fərqli-fərqli problemlər, pozuntularıdır. Bunun üçün də ki, belə deyək, ayrıca bir müayinələrdən keçib qərar vermək lazımdır. Ancaq 108 çox da mənə bir rahat ola bilər xanım. Vahiməli gəlmədi. Vahiməli gəlmədi yəni. Sadəcə yoxlatdırıb dəqiqləşdirsə yetərlidir. Aydındır. Bizim söhbətimizə qoşulmaq istəyirsinizsə 404-31-15 nömrəsinə zəng edin və ya həkim işin Instagram səhifəsinə suallarınızı ünvanlayın. Qonağımız Mərkəzi Klinikanın kardioloqu doktor Oktay Musayev dəstə tamaşaçılarımız. Və keçək müalicəyə. Hər kəs ən yaxşı, ən müasir müalicə metodu axtar, ən rahat. Və bu mövzuda bizim müasir kardiologiya nə deyir? Yəni, ən yaxşı müalicə metodu hansıdır? Təbii ki, yenə də bir ilk öncə onu demək istəyirəm ki, hər istənilən halda müalicə xəstəyə görə individual seçilir. Yəni, bunu unutmamaq lazımdır ki, bütün xəstələr üçün şablon bir müalicə yoxdur. Yəni, ona elə olsaydı, onun üçün artıq həkimə də ehtiyac qalmazdı. Hər kəs gedir aptekdən dərman, standart dərmanı alar içərdə. Burada ilk öncə xəstənin ürək vəziyyəti, infarkt keçirib-keçirməyib, risk faktorları nəzərə alınır. Ondan sonra xəstəyə artıq bütün dünyada istifadə olunan, bizim də çox geniş istifadə elədiyimiz, qızıl standart dediyimiz koronar angiografiya müayinəsi olunur. Koronar angiografiya müayinəsində xəstənin artıq neçə damarının tutulduğu, damarlarının necə tutulduğu, yumşaq və yaxud da sərt tutulduğu, bunlar hamısı dəqiqləşdirilir və buna görə bütün bu faktorlar hamısı hesablanaraq xəstənin yaşı, əvvəl infarkt keçirib-keçirməyib, xəstənin ürək gücü, şəkəri var, yoxdur, əsas bu kriteriyaları nəzərə alaraq xəstəyə ona görə müalicə taktikası qəbul edilir. Təbii ki, dünyada hal-hazırda istifadə olunan bütün yeni müasir metodlar şükürlər olsun ki, biz də ölkəmizdə çox rahatlıqla tətbiq edə bilirik. Nədir bunlar? Əsas koronar angiografiya olunur. Koronar angiografiyanda qeyd edim ki, artıq son... Bu anju dediyimiz. Bəli, el arasında anju dediyimiz. O dəvli, popular, 21-ci əsrin ən popular ifadələri anju. Bəli. Bizim sahədə brokolidir. Hər sahənin öz prioritetləri var. Öz popular terminlər var. Bəli, dövrə görə dəyişir. Bu müayinənin artıq əvvəllər həm texnik olaraq çətin idi, həm də insanlar bu müayinəni çox rahat qəbul etmirdi. Artıq mil biləkdən, mil arteriyasından girilərək çox rahatlıqla bu müayinə 10-15 dəqiqə ərzində icra olunur və xəstələrdə yarım saat sonra durub artıq hərəkət edib öz işlərini, yüzlərini davam edə bilirlər. Müayinənin nəticəsinə görə xəstəyə, artıq bütün dünyada geniş istifadə olunan dərman müalicələrindən, dərman vasitələrindən istifadə oluna bilər ki, bunun içində də qandırıldan, xolesterin əleyhinə, ürəyi gücləndirən dərmanlar var və ən əsası da əgər xəstənin həkimə müraciət etməsindən və klinik diaqnozundan asılı olaraq, əgər infarktdırsa, tutulan damar təcili olaraq açılır ki, bunu da stent qoyaraq, stentlər vasitəsilə açaraq, tutulan damarı açırıq ki, xəstənin ürəyinin qidalanması bərpa olunsun və ürəkdə çapıq əmələ gəlməsin, yəni çat əmələ gəlməsin, populyar dilindən desək, ürəyində çat qalmasın ki, ürək gücü normal fəaliyyətini davam elətdirsin, ürəyin gücü normal qalsın. Və yaxud da daha sonraki etaplarda, əgər daha əvvəlcədən infarkt keçirmiş xəstədirsə, yenə də bunun damarlarını
müayinə etdikdən sonra artıq vəziyyətinə görə, həm damar vəziyyətinə görə, həm də xəstənin özünün klinik vəziyyətinə görə yenə də stent qoyularaq xəstənin damarlarını açırıq ki, xəstənin bundan sonraki belə deyək, həm ürək gücü öz yerinə gəlsin, normal işinə qayıtsın, ürəkdə aritmiyalar olmasın, ürək zəifliyi olmasın və ən əsası da xəstələr sosial olaraq artıq cəmiyyətdə rahat öz əmək qabiliyyətini bərpa etsinlər, bir fərq kimi cəmiyyətdə nədənsə geri qalmasınlar və ən əsası da, ondan daha əsası da ölümlərin sayının azaldılması. Bugün dünya artıq 10-15 illik çalışmalarla bunu çoxdan sübut edib ki, vaxtında ürəyində problem olan və yaxud da ürək ağrıları olan insanlar, əgər vaxtında həkimə müraciət edərlərsə və vaxtında bu müayinə metodlarından, angiografiyadan keçərək damar vəziyyətlərinə görə doğru düzgün müalicə taktikası seçilər, damarları açılarsa, o zaman artıq bu insanların yaşam müddəti, ömrü digər insanlardan qat-qat çox olur. Təbii ki, yəni 20-30 il, artıq 40 il ürəyində stent olub da yaşayan insanlar var ki, bu bizim üçün biraz da çox da inandırıcı gəlmir. Amma təəssüflər olsun ki, dünyada artıq bunu sınaqdan keçirib və dəqiqləşdiriblər. Artıq bu standartlaşdırılıb. Ona görə də bir an öncə bu müayinə metodunu və bu müalicə taktikasını seçərlərsə, təbii ki, insanlar daha çox yaşayar, daha uzun ömür var və daha keyfiyyətli yaşayarlar. Daha keyfiyyətli yaşayarlar. Bu stentlərin ömrü varmı ki, deyək ki, müəyyən bir vaxtdan sonra? Çünki belə bir hərdə zarafada hərinlər ki, filan kəs getdi, filan ölkəyə getdi, yenə batareykaların dəyişdi, gəldi. Yəni, nəzərə tutular ki, o stentləri dəyişdirdi, gəldi. Yəni, bunun bir var mı müddəti? Batareyka bizim sahədə var, o doğrudur, amma bu daha çox ürək, o stimulyatorlarda olur. Stimulyatorları deyilir, amma stentlər üçün də deyilər. Stentlər üçün də deyilir. Əslində, belə deyək də, 15-20 il bundan qabaqki stentlərlə indikilər arasında çox ciddi fərqlər var. Həm texnologiya cəhətdən, həm də belə deyək ki, gün keçdikcə yenilənir, modelləşdirilir, belə deyək, çatışmayan xüsusiyyətlər aradan götürülür. İlk çıxan stentlərdə təbii ki, normal, adi metal stentləridir və onlarda təbii ki, sonradan təkər tutulma ehtimalı var idi. Ancaq artıq müasir son dövrlərdə çıxan yeni nəsil stentlərdə tutulma ehtimalı demək olar ki, yox səviyyəsindədir. Və xüsusən də artıq yeni bir stentlər çıxıb ki, bu əriyən stentlərdir. Tamamilə əriyir, damar divarında artıq heç metal örtük belə qalmır. Və bunlarla da artıq demək olar ki, təkər tutulma ehtimalı riski sıfıra bərabər olur. Bu, bizim özümüzün də istifadə elədiyimiz bu stentlərlə klinik müşahidədə də görürük ki, əgər xəstələr vaxtında həkimə müraciət edər və vaxtında bu müalicə taktikası, prosedurası düzgün şəkildə icra olunarsa, xəstələr sonraki həyatlarında heç bir problem yaşamadan rahat həyat fəaliyyətlərini davam etdirirlər. Hətta deyirlər ki, dərmanlı stentlər də var. Bəli, o dərmanlı... Yəni, burada xəstəyə uyğun olaraq individual seçilir. Bəli, individual seçilir. Dərmanlı stentlər və sonrasında da əriyən stentlər. Bunlar tutulma ehtimalı artıq sıfıra yaxın olan bir stentlərdir. 1% qədər belə deyil. Aydındır. Və daha bir tamaşaçımız yazdı bizə. Salam Tutu xanım, xahiş edirəm həkimə sualımı səsləndirəsiniz. Mən də axşam yerimdə uzananda ürəyim sıxılır, ürəyim ağzıma gəlir, boğuluram. Bu nədən ola bilər? 34 yaşım var, adım Aytəndir. Biz xanımı əvvəlcə bir ümumi terapevtik müayinədən keçməsi məsləhət görürük. Sonrasında əgər lazım gələrsə elektrokardiografiya və ekokardiografiyadan keçib, somatik problemin olub-olmadığını tam dəqiqləşdirilərək ona görə qərar verilə bilər. Yəni, tiroid müayinəsində ehtiyac var mı? Necə? Tiroid müayinəsində. Təbii ki, ümumi terapevtik müayinədən keçməlidir. İlk öncə ümumi bir terapevt, çünki yaş 34 yaş, qan azlığından bu şikayətlər ola bilər, tiroid problemlərindən bu şikayətlər ola bilər və yaxud da hansısa bir ağciyər xəstəliyindən, sinir sistemi xəstəliyindən ola bilər. Bu arada təbii ki, ümumi bir şəkildə ürək müayinəsində yoxlanmalıdır, ürəkdən də yoxlanmalıdır. Aydındır.
Bir sualında belə olacaq ki, bəzən olur ki, biz sizin kardiyolog şöbəsinin digər həkimlərinin söhbətində olur ki, bəzən xəstələr gəlir israr edir ki, yox, mənə mütləq anjo elə, mən mütləq baxmaq istəyirəm ki, nəsə var, yoxdur. Bəs xəstənin istəyinə görə stent qoyula bilərmi? Məsələn, elə xəstələr var ki, onlarda artıq bu ürək xəstəliyi fobiya halına gəlir və deyir ki, mənə profilaktik olaraq stent qoy ki, özümə infarktdan qoruyum. Mümkündürmü belə bir şey? Əgər damar açıqdırsa, ora stent qoymanın da bir mənası yoxdur. Yəni bu məntiqli olaraq belə düşünmək lazımdır. Əgər qapalı açıq damarı da təkrar ora bir stent qoymaq heç bir belə deyim də bir xəstəyə heç bir fayda gətirməz ki, bu cür negativ hallarda nə bizim ölkədə nə dünyada demək olar ki, yoxdur. Yoxdur. Yəni elə bir şeyin olacağına belə deyim inanmıram mən. Ümumiyyətlə hər şeyin göstərişi və əks göstərişləri var, bilirik. Bütün sahələrdə, bütün müayinə metodlarını hansı hallarda istifadə olunub olmayacağını göstərişlər var. Təbii ki, koronar angiografiya müayinəsinin də göstərişlərini kardioloq təyin edir. Yəni, hansısa bir başqa bir həkim deyil, kardioloq təyin edir. Təbii, onu da müayinənin əsasında təyin edir. Yəni, ondan öncə hansısa bu ilkin müayinə metodlarından keçir, elektrokardiografiya, exokardiografiya, stres testdən keçir, kardiogramadakı, digər müayinə metodlarındakı dəyişikliklərə görə və yaxud da şikayətlərinə görə qərar verilir. Müayinədən sonra da, əgər bir xəstənin damarında bir problem yoxdursa, ona stent qoymanın ehtiyac yoxdur. Bəs əks göstərişlər varmı? Kimlərə, məsələn, ümumiyyətlə stent qoymaq məsləhət görülmür? Müəyyən xəstəliklərmi, yoxsa? Əgər damarda, belə deyək, tibbi olaraq əks göstəriş deyil də, məsləhət görülməyən hallar var sadəcə olaraq. Tibbi olaraq, əgər bir xəstənin damarlarındakı vəziyyət, bu işlə məşğul olan bir həkim kimi deyirəm, damarların tutulma vəziyyətinə görə, yerinə görə, sayına görə, əgər stentlə belə deyim, açılmayacaq səviyyədə olursa, o zaman da artıq xəstəyə biz açıq ürək əməliyyatı, cərrahi müalicə məsləhət görürük. Onundan başqa heç bir halda xəstəyə əgər tibbi olaraq göstəriş varsa, bir başa əks göstərişi, göstərişi yoxdur. Sadəcə olaraq xəstənin vəziyyətinin belə deyək də, bu proseduranı bizim edib etməyəcəyimə uyğunluğu var. Düzgün bəzən dəyərləndirmək lazımdır. Ondan əvvəl bəzən xəstə elə ağır vəziyyətdə gəlir ki, biz ona belə deyib çatdırıb o müdaxiləni edə bilmirik. Əsas bizim problem odur. Yəni orada artıq bu xəstəyə stent qoyulmazdı deyil də, qoyula bilmir. Xəstənin vəziyyəti o dərəcədə ağır olur. Ona görə bizim də əsas məqsədimiz odur, insanlarımız ən axırda, hər şeydən əli üzülmüş, ən ağır vəziyyətdə deyil, normal vəziyyətdə gəlmələri məsləhətdir ki, o zaman daha rahat olur həm bizim üçün, həm də xəstələr üçün. Aydındır. Nailə xanım telefon xəttindədir, görək onun sualı nədir. Nailə xanım, hər vaxtınız xeyir olsun. Salam. Buyurun, sualınızı ünvanlayın. Doktor, elə bil mənim təzyiqim çoxdur, ürəyimdə də stenokardiyadır. Neçə yaşınız var? 58. Sualınızı ünvanlayın o zaman. Həkimi salamlayıram. Həkimi sualım odur ki, ürəyimdə çox döyüntülər var. Bir də başımın orta hissəsində çox döyüntülər var. Təzyiqim yuxarıdır. Xəstəliyim stenokardiyadır, 3-cü dərəcəli. Aydındır mı, doktor? Şəkəriniz var mı, xanım? Xeyr, yoxdur. Təşəkkür edirəm. Aydındır sualınız, təşəkkür edirik zənginiz. Stenokardiya, hipertaniya? Stenokardiya, belə deyək də, ürək ağrılarının, ürəyin işim xəstəliyinin bir formasıdır. Yəni, belə deyək, fiziki hərəkət zamanı, əgər damarda daralma və yaxud da hər hansı bir qan təchizatında bir problem varsa, ürəyə gələn qan miqdarının azalmasına səbəb olur. Təbii ki, bunun diaqnoz qoyulması və xanımın da təzyiqin yüksək olması bu xanımda ürək probleminin olma ehtimalının ehtimalının olacağını göstərir. Amma bunun üçün belə deyək, dəqiq müayinə metodlarından keçməlidir. İlk öncə bir sadə bir elektrokardiografiya, exokardiografiya, stres testdən keçməlidir. Bunların nəticəsinə görə əgər xanımda koronar angiografiya göstərişi olarsa, o zaman da koronar angiografiyadan keçib dəqiq damar vəziyyəti müəyyənləşdirilərək xanıma uyğun müalicə taktikası seçilməlidir. Burada təbii ki, təzyiqi də unutmamaq lazımdır. Təzyiqini də stabilləşdirmək üçün dərman vasitələrindən,
istifadə etmək lazımdır. Ən əsası da duzsuz yemək lazımdır. Aydındır. Təşəkkür edirəm sizə, doktor. Studiyamıza gəldiyiniz üçün. Mən təşəkkür edirəm. Dəyərli zamanınızı bizə ayırdığınız üçün. Çox sağ olun, minnətdaram. İnşallah. Təşəkkürlər. Və əziz tamaşaçılar, qeyd edin ki, qonağımız mərkəzi klinikanın kardioloqu doktor Oktay Musayev idi. Sizin də əgər kardioloji probleminiz varsa, doktor da qeyd etdi kimi vaxtında müraciət etməyə tələsin. Bir dəfə ağrıdı, keçdi deyib bu məsələnin üstündən keçməyin. Və mən istəyirəm sizə baş sponsorumuz haqqında da məlumat verim. Baş sponsorumuz Səlis Danışıq Loqopedik və Psixoloji Mərkəzdir. Əziz valideynlər, övladınız Səlis danışa bilmir, kəkələyir. O zaman Səlis Danışıq Loqopedik Mərkəzinə müraciət edin. Çünki Səlis Danışıq Loqopedik Mərkəzinin rəhbəri Xavər Abdullayeva kəkələmə probleminin həlli üçün Azərbaycanda ilk loqopedik aparatla müalicə üsulu təklif edir. Xaricdən gətirilmiş abiliton loqopedik trenajorla aparılan müalicə nəticəsində qısa müddətdə nitqdəki qüsur, kəkələmə, eləcə də asma bronxit tədricən və birdəfəlik aradan qalxır. Övladlarınızın gələcəyini səlis nitq və sağlam ruhla başladın. Burada sizin evlatlarınızla peşəkarlı təxəssislər məşğul olacaq ki, bu da qısa zamanda sizə çox gözəl nəticələr əldə etməyə kömək edəcək. Hətta qeyd edim ki, Səlis Danışıq Loqopedik və Psixoloji Mərkəzdə günü uzadılmış qruplar da təşkil edilib ki, sizin uşağınızla 1-2 saat deyil, 3-4 saat məşğul olur və siz sanki öz evinizdəymiş kimi ev şəraitində bu problemləri aradan qaldıra bilərsiniz. Və bunun üçün sadəcə Səlis Danışıq Loqopedik və Psixoloji Mərkəzə müraciət etməyiniz kifayətdir ki, övladlarınızın gələcəyini səlis nitq və sağlam ruhla başladasınız. Ünvan Nərman İbrahimov, Fətəli Xankoyski küçəsi 169A. Əlaqə nömrələrini isə ekranlarda görürsünüz. Təşəkkürlər bizim baş sponsorumuz Səlis Danışıq Loqopedik və Psixoloji Mərkəzə.